reala baxırsınız. Bir daha bildirək ki, biz hazırda Xocavənd rayonunun Edilli kəndində və burada 3-cü sahədə yeni kütləvi məzarlıq aşkar olunub və 12 nəfər azərbaycanlı hərbiçi erməni vəhşiliyinin qurbanı olub. Əslində bu fakt iki məsələni diqqət önünə sərgilir. Bunlardan birincisi hüquqi, digər isə tarixi məsələdir. Bu ətrafda söhbət aparacağıq. Zəhmət olmasa özünüzü təqdim edin və bunun tarixi əhəmiyyətindən vurğulayadınız. Bundan başqa harda bu cür kütləvi məzarlıqlar aşkar olunub? Faiq İsmailov, Azərbaycan Milli Elmlər Akademiyası Tarix İnstitutunun əməkdaşı. Ümumilikdə mən sizə deyim ki, 1992-ci ildə ermənilər Azərbaycanın bax bu işğaldan azad olunan, yəni o zaman işğal etdikləri bu ərazilərdə nəinki hərbicilərə qarşı, eyni zamanda mülki vətəndaşlara qarşı da döyüşürdülər. Ona görə ki, onlar bu şəhər və kəndlərimizi deyək ki, mühasirəyə alanda buradakı insanları gülləbaran eləyir və sağ qalanları əsir götürürdülər. Bu cür deyim ki, məzarlıqlar eyni zamanda bizim həm Kəlbəcər rayonunda gözlənilir, Laçın rayonunda gözlənilir. Eyni zamanda deyim ki, bax Xocavənd rayonu Qaradağlı kəndində şahidlərin ifadəsinə görə həmin deyək ki, silos quyusu olub kəndin ərazisində. Həmin silos quyusuna 20-dən çox Qaradağlını gülləliyib, deyək ki, o meyitlərini ora töküb üstünü bastırıblar. Yəni bunun da inşallah qazıntıları gələcəkdə aparılacaqdır və bu birinci növbədə bu Azərbaycanın deyək ki, qarşı müharibə cinayətidir. Bu Azərbaycan əhalisinə etnik təmizləmə, yəni onların bu ərazilərdən tamamilə köçürülməsinə və onların etnik təmizləməyə məruz qalması üçün burada aparılan ermənilərin cinayət əməlləridir ki, bu hüquqi baxımdan deyim ki, müharibə cinayəti sayılır. Aydın məsələdir. Təşəkkür edirəm sizə. Bəs görəsən bu kütləvi qırğın faktını beynəlxalq məhkəmələrə necə çıxarmaq olar? Bu haqda məlumatı bizə zəhmət olmasa özünüzü təqdim eləyərdiniz. Məlumat verərdiniz, bunu beynəlxalq məhkəmələrə necə çıxartmaq olar və dünya ictimaiyyətinə necə çatdırmaq olar? Ramil İskəndərli, Hüquqi Təhlil və Araşdırmalar İctimai Birliyi. Bugün biz təbii ki, növbəti dəfə Ermənistanın Azərbaycana qarşı törətdiyi müharibə cinayətlərinin şahidi oluruq və qeyd olunduğu kimi digər ərazilərdə də işğaldan azad olmuş ərazilərdə də bu cür cinayətlərin şahidi olmuşuq və təbii ki, bu cür cinayətlər həm Cenevre konvensiyalarında konkret olaraq 3-cü maddədə nəzərdə tutulan müharibədə iştirak etməyən mülki əhaliyə qarşı, hərbi əsir və girovlara qarşı törədilən məhkəmədən kənar və öz başına qətillərin nəticəsi olaraq bu cür kütləvi məzarlıqlar aşkar olunur və biz bu günləri onun da şahidiyik ki, Ermənistan tərəfi bu cür kütləvi məzarlıqların daha çox aşkar olunması üçün konkret bizə ərazi baxımından xəritə təqdim etmir ki, biz bu cür itkin düşmüş ailələrin beynəlxalq hüquqda nəzərdə tutulduğu itkin düşmüş şəxslər barədə məlumat toplamaq azadlığının həyata keçirilməsini təmin edə bilək. Dünya təcrübəsindən var mı bu? Bəli, çünki bu minalar təmizləndikcə bu kütləvi məzarlıqlar aşkar olunur. Amma beynəlxalq hüquq normalarına görə də hər bir dövlət həm beynəlxalq adət hüququna görə, həm müharibə qanunlarına görə təbii ki, bu cür törədilmiş cinayətlər nəticəsində, qətillər nəticəsində yerləşən kütləvi məzarlıqlar barədə bu məlumatları təqdim etməlidirlər. Hətta o Nürnberg tribunalında da, yəni bu müharibə cinayəti kimi nəzərdə tutulur. Və mən hesab edirəm ki, burada beynəlxalq təşkilatlardan bu Ermənistanın Azərbaycana bu xəritələrin təqdim edilməsi məsələsi qaldırılmalıdır və beynəlxalq məhkəmələrdə bu konkret bu cinayətləri törədilmiş şəxslər və Ermənistan bir dövlət olaraq öz məsuliyyətini çəkməlidir. Çox sağ olun, təşəkkür edirəm sizə ətraflı məlumatı. Bir daha vurğulayaq ki, biz Xocavənd rayonunun Edilli kəndindəyik və burada 3-cü bir sahədə yeni kütləvi məzarlıq aşkar olunub və məzarlıqda 12 azərbaycanlı hərbiçi erməni vəhşiliyinin qurbanı olaraq eyni məzarlığa dəfn olunub. Real izləməkdə davam edin.